Salam, necəsiniz? Çox sağ olun, siz necəsiniz? Yaxşı oldu. Ceyran xanım, Ceyran xanım deyirəm. Aygün xanım, bu video görüntü var deyə. Bəli. Bilmək istəyirəm ki, bu deyir, Ceyran xanım deyir ki, buradaydı da ancaq da. Bəli. O efirə necə gedib çıxıb? Onu mən də bilmirəm xanım. Çünki burada olanlar burada qalır. Yəni bizdən heç nə kənara çıxmır. Yox, mən qorxmuram da. Mən vurmuşam uşağımı. Bunu nazirin işçiləri də görüb. Bəli. Yəni günah məndə olsaydı məni çıxardardılar. Prosta o buru kadrlar niyə çıxmayıb? O buru uşağı döyməyi. O barədə məlumatım yoxdur xanım. Yəni mən sizə əmin edirəm ki, videolar, yəni biz heç kimə yayınmıyoruz. İndi o videoları mən əldə eləyə bilərəm, yoxsa yox? O videoları əldə eləmək üçün siz təhsil nazirinə müraciət eləməlisiniz. Sonra məktəbin rəhbərliyi var, direktorla danışmalısınız. Yəni onlar silinmir ki, yəqin ki, sizdə? Onlar silinəcək müddət var. Yəni sabaha qədər yəqin ki, hələ ki qalacaq da? Onu bilmirəm, mən sadəcə baxmalıyam deyək. Çünki elə yo, elə bir şey yoxdur ki, hamımız böyük insanı, hamımız şüurlu insanı bilirik ki, bu şey bir ay ərzində qalır. Bir yəni 2 günü əgər sizdə Ceyran xanım deyə bilsə ki, həm müəlliməsini qorumaq üçün desək ki, sil, sizə bilərsiniz. Yox, xanım, yəni onu sizə qeyd edim ki, biz təhsil nazirinə tabeyik. Sadəcə olaraq biz direktorla əməkdaşlıq edirik. Belə. Onu qeyd edim ki, bu videolar bir həftə, maksimum 5 gün belə saxlayır yaddaşda. Okey, onda mən bugün onu həll eləyərəm. Təşəkkür edirəm. Sağ olun.